Xoşunuz gəldiniz. Xair olsun əziz tamaşaçılar. Real TV-nin əfrində redaktor öz işinə başlayır. Aparıcı mənəm Kamala Mustafaeva. Redaktor verilişini isə Dövlət Dil Komissiyası yanında Monitorinq Mərkəzi Real Televiziyası ilə birgə təqdim edir. Bu gün biz tədrisdə Azərbaycan dilinin saflığının qorunmasından danışacağıq. Mövzu ilə bağlı danışmaq üçün qonağımız isə Sabah qruplarının müəllimi, filoloq üzrə fəlsəfə doktoru, dosent Əzizəğa Nəcəfovdur. Əzizəğa mən salamlayıram. Sizə xoş gəlmisiniz. Hoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Əzizə müəllim, Azərbaycan dilinin tədrisinə verilən tələblər nələrdir? Azərbaycan dilinin tədrisinə verilən tələblər ilk öncə şagirddə praktiki dil vərdişlərini formalaşdırmaqdır. Yəni bizim cəmiyyətimizdə elə təsirat yaranıb ki, şagird Azərbaycan dili dərsini orta məktəbdə alarkən o ancaq dilçilik qaydalarını, məsələn, saitlər, samitlər, yəni sözün tərkibi Yaxud da ki, söz birləşməsi və s. haqqında sadəcə təsəvvürat əldə etməlidir. Yəni onları bir-birindən fərqləndirməyi bacarmalıdır. Əslində isə bizim əsas məqsədimiz şagidlərin həmin o dil vərdişlərini e, tətbiq etmək bacarığını onlarda formalaşdırmaq olmalıdır. Yəni şagid e, təkcə saitləri, samitlər bir-birindən seçməməli, eyni zamanda öz nitqində onları düzgün tələffüz etməyə bacarmalıdır. Yaxud da ki, e, söz birləşməsi haqqında təsəvvürat əldə edə biləməməli dilində söz birləşmələri düzgün işlətməyi bacarmalıdır. Yəni birinci növbədə bizim məqsədimiz Azərbaycan tədris edərkən öyrənənlərdə düzgün nitq bədişlərini formalaşdırmaq olmalıdır. Bəs tədris zamanı hansı metodlara əsaslanırsız və bu metodlar tədrisdə özünü necə göstərir? Tədris zamanı sössüz ki hər bir müəllim üç əsas metoda, yəni müşahidə, ümümləşdirmə və eksperiment metoduna əsaslanmış olur. Yəni burada Ən əsas məsələ özündən qabaq ki, müəllimlərin, təcrübəli müəllimlərin təcrübəsini öyrənmək, əgər yeni nəsə həyata keçirəcəksə, onun məqsədə müvafiqliyini dəqiqləşdirmək və tam həmin olandan sonra artıq tətbiq etmək olmalıdır. Bunun üçün də müəllim qarşısında 3 sualı qoymalıdır. Nə, necə və niyə suallarını. Əgər nə sualını qoyursa, onun arxasınca niyə sualı gələcək və niyə sualına düzgün cavabı tapa biləcəksən müəllim? artıq necə sualına cavab axtarmağa başlayacaq və bu üç sualın düzgün cavabını əldə edən müəllim sözsüz ki müvəffəq olacaq. Hı hı. Tədris zamanı Azərbaycan ədəbi dilinin normalarına əməl olunurmu? Tədris zamanı sözsüz ki Azərbaycan dili dərslərində müəllimlər Azərbaycan dilinin normalarına riayət etmək məcburiyyətindədirlər. Amma biz elə düşünmək ki, yəni orta məktəbdə ancaq Azərbaycan dili və ədəbiyyat dərslərini tədris edərkən biz Azərbaycan normalarını əməl etməliyik. Əgər düşünsək ki, orta hesabla hər bir şagird orta məktəbdə həftədə 30 saat e, auditoriya daxil olur və bu 30 saatın cəmi 5 saati Azərbaycan dili ədəbiyyatına, ədəbiyyat fənlərinə deməli ayrılmış olur. O zaman belə düşməlirik ki, digər müəllimlər də Azərbaycan ədəbi normalarına əməl etməlidilər ki, şagirdlərdə müəyyən dil haqqında düzgün təsirat formalaşmış olsun. Yaxud da ibtidai siniflərdə əgər şagird 20 saat dərsə girmiş olursa, bu 20 saatın 15 saatını, o, yaxud da 25 saatın 20 saatını o ə e, ibtadaş müəllimi görürsə və ibtadaş sinif müəllimi ədəbi dil normalarından tələffüsündə, danışığında əməl etmişsə, şagird də era təsirat yaranacaq ki, bu doğrudur və artıq onu norma kimi qəbul edəcək. Yəni biz çalışmalıyıq ki, tədris prosesində ədəbi normalara əməl edək. Çox təəssüflər olsun ki, e, bu prosesi həyata keçirən müəllimlərimiz Əksər hallarda həmin normalara əməl etmirlər. Məsələn, bir nümunə götürək ki, ə, tarix müəllimi yaxda coğrafiya müəllimi İngiltərə əvəzinə İngiltərə deyirsə, şagidlərin bəziləri bunu norma kimi qəbul edir və istərsəməs onlar da sonradan bunu öz nitlərində təkrarlamış olurlar. Bəs bu ədəbə normalara riayət olunması məsələsinə daha çox harda fikir verilməliydi? Ailədə, tədris subyektində yoxsa ümumən cəmiətin özündə? Yəni problem hardadır? Sözsüz ki, biz deyə bilərik ki, ə, əsas məsələ məktəbdədir. Amma, eee, məktəbdən qabaq gəlin danışaq. Biz, yəni hər bir insan haqqında danışanda o fərdin bir cəmiyyətin parçası olduğundan söhbət açırıq. Cəmiyyətin də balaca modeli ailədir. İlkin olaraq dil haqqında ilkin biliklər şagirdlər ə, hələ məktəbə getmədən öncə, hətta bağçaya getmədən öncə ailədə alırlar. Yəni valideynlərin danışığı ə, şagirdlərin ə e, yani gələcək şagidlərin dil qabiliyyətini formalaşdırmış olur. Hı. Yəni çünki ik təsirat axı ailədə alınır. Əgər biz uşaqla danışanda, uşaq sözlərindən istifadə ediriksə, pəpə, əbbək, e, oppa bu kimi sözlərdən istifadə ediriksə, yaxud da bir-birə uşaqla danışanda sözləri incələşdirmiş formada deyiriksək, gedəy əvəzinə dedəy formasında istifadə ediriksə, uşaqlarda artıq e, müəyyən bir dilemma yaranmış olur ki, bunların hansı daha doğrudur. Hı. Məsələn, televiziyada o gedək eşidilir, amma onunla danışanda məs dedək deyirlər və bu da gələcəkdə şagirdlərin nitqində problemlərə yol açmış olur. Cəmiyyətdə də böyük problemlər var. Cəmiyyətdə əgər biz bizi əhatə edən mühitdə, doğma ana dilimizi görə bilmiriksə, məsələn, bizi əhatə edən tam məsələlərin adlarında Azərbaycan sözlərinə rast gələ bilmiriksə, yaxdı Azərbaycan sözlərinin bəziləri başqa şəkildə istifadə olunursa, avtobusda, metroda Ə, yəni ictimai nəqliyyatda, reklamlarda Azərbaycan dilinin qaydaları ilə düzgün istifadə olunmursa, ə, bu problemləri biz cəmiyyətdə də axtara bilərik. Amma sözsüz ki, cəmiyyətin hər bir üzvü, yəni bu gün Azərbaycanda ə, elə bir ailə başçısı tapmaq olmaz ki, heç olmasa 11 illik ə orta səvadı olmasın. Deməli məktəb çox şeyə qadir idi. Məktəbdə biz çalışmalıyıq ki, dil haqqında ətraflı bilgi verək və təkcə bilgini verməklə kifayətlənməyə, müxtəlif deməli təsir edici vasitələrlə dilin düzgün tətbiqinə nail olaq və bu zaman məzun olan şəxslər artıq hansı sferada çalışmasından aslı olmayaraq e, dildən düzgün istifadə etmiş olacaqlar və cəmiyyətimizdə də düzgün norma tətbiq olunacaq. E, ailə başçıları olan olan gənc analar, gənc atalar dilimizdən doğru istifadə edəcəklər və bu zaman biz doğru danışacağıq. Əziz həmkarlarım, siz bayaq qeyd elədiniz ki, şagirdlər yanlışları əzbərləyirlər, bunu norma kimi qəbul edirlər. Zamanın da fərqi varmı sizcə? Məsələn, bir neçə il öncə insanlar sanki daha təmiz danışırdılar. Bu gün informasiya çox olduğu üçün ə, bəlkə də ola bilərmi şagirdlərin də, uşaqların da danışığında Azərbaycan dili normalarına riayət etmək məsələsi biraz çətindənşir. Sözsüz ki, hər dövrün ə, gözəl bir söz var ki, yəni bir çay iki dəfə daxil olmaq mümkün deyil. Yəni zaman axır gedir və hər dövrün də öz insanı var. Əgər biz bax bu gün mətbuatı götürsək, 90-cı illərdə çıxan mətbuatla indiki mətbuat arasında, yaxud da ki, Sovet dövründə çıxan mətbuat ilə indiki mətbuat arasında böyük bir fərqi görmüş olar. Dilimizə hər gün yeni söz daxil olur. Yeni normalar meydana gəlir. Yəni bizim özümüzdən aslı olmayaraq ona görə də hər dövrün öz dil tələbləri meydana çıxır bu til tərəflərinə, yəni normalara mütəmadi baxılmalıdır. İstər orfoqrafik normadır, istər arfey pik normadır. Məsələ fərqi nədədir? Yəni əsas məsələ ondan ibarətdir ki, bəzən şagirdlər, yax da tələbələr elə bilirlər ki, necə yazılırsa, o cünə tələffüz edəsəm daha doğrudur. Yaxda bunun əksini də rast gəlmişik. Bu gün bizim həyatımızın ayrılmaz parçası olan telefon sözünü düzgün tələffüz ediyən deyək ətrafımızda adama rast gələ bilmirik. Bəzən isə telefon deyir, bəzə də telefon deyir və s. və s. Yəni ən sadələ gündəlik istifadə etdiyimiz sözlərimiz baxsa, aha telefon deyənlər var, və s. Yəni yax da biz radioya, televiziyaya qulaq asmış olsaq, görəcəyik ki, diktorlarımız belə ə, ana dildən düzgün istifadə eləmirlər. Mənim yadımdadır. Mən şagird olanda hər bir ailədə, hər bir evdə Azərbaycan radiosu reproduktorlar vasitəsilə yayımlanırdı. Biz düzgün nitqi oradan eşidirdik. Bizim diktorlarımızın nitqi mükəmməl Azərbaycan dili idi. Amma bu gün tam bir şagird atasının avtomobilində gedərkən Azərbaycanın hər hansı bir radiosunu dinləmiş olur. Oradakı diktor ya əcnəbi dilin aksenti ilə danışır, ya da belə deyək ki, küçə danışığını orada nümayiş etdirilmiş olur. Yəni şagird bir nümunə görə bilmir. Fürsətən istifadə edib qeyd eləmək istəyirəm ki, bu yaxınlarda Real FM fəaliyyətə başladı. Real 107 FM və sizin dediyiniz Azərbaycan dilinin normalarına əməl edən aparıcıları Real FM-də eşitmək mümkündür. Bu məsələlərə həddindən çox diqqət yetiririk. Tələbələr nitq prosesində ən çox hansı nöqsanlara yol verirlər və bu nöqsanları aradan qaldırmaq üçün qabaqlayıcı tədbirlər həyata keçirmək mümkündürmü? Əvvəlcə noksanlardan danışaq, b sonra o, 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 o tədbirlərdən danışaq. Yəni mən öz müşahidələrimi, yəni burada qeyd eləmişəm. Məsələn, biz elə bilirik ki, şagirdlər namusla sözünü məsələn düzgün tərfəslətirlər, amma ha. əslində diqqətə baxanda düşünməliyik ki, lalə deməli şəkilçisi yoxda ilə formasını e, deyək ki, qoşmasının qısadılmışı nan kimi tələffüz olmalı. Hə. Namusla yox, namusla. Və e, cəmiyyətdə bəzən bu mübahisə də doğurur ki, yazıldığı kimi tələffüz olunmalıdır, yoxsa e, doğru arfaepiya normaları tətbiq olunmalıdır. Bunun üçün ilk növbədə əlimizdə arfaepiya lüğəti olmalıdır ki, e, istinad mənbəyimiz olsun. Hıh. -hı. Yoxda e, deyək ki, biz tutaq e, Facebookda Yaxı da digər sosial şəbəkələrdə e, gündəlik bir 10 sözün, gündəlik istifadə etdiyimiz 10 sözün e, deyək ki, doğru tələffüzünü və yazılışını paylaşmalıyıq. Hmm. Yaxı da YouTube-da və sər bir kanalda, yəni bunu həyata keçirmək olar. Çünki e, sosial şəbəkələrin müasir gənclərə təsiri hətta validendlə, televiziyadan belə çoxdur. Yaxı da digər bir şey deyim, məsələn, e, rəsm sözünü Yaxdı deyir ki, zülm sözünü şagidlər elə bilirlər ki, ora sait əlavə etdikdə daha doğru tələffüz olunur. Onu rəsim kimi, zülm kimi tələffüz eləyirlər, amma əslində bu, ə, deməli, ona bir samitlə başlayan şəkilçi artırdığımız zaman saitə ehtiyac meydana gəlir tələffüzdə. C, ç samitlərinin tələffüzü bizim, yəni cəmiyyətimizdə böyük bir problemdir ə onun deməli müxtəlif varyasiyaları da tərəfi səslər amma doğru c səsini yaxda ç səsini biz eşidə bilmirik. Eee daha sonra cümlə özlən ardıcıllığı tələffüzdə ümumiyyətlə nitqdə pozulmuş olur. Ə, bunun üçün biz ilk növbədə çalışmalıyıq ki, şagirdlərimiz daha çox yazsınlar. Yazdıqları zaman onların vaxtları olur ki, öz nitqlərini ə, müəyyən bir qaydaya salsınlar və bu qaydaya salma prosesində onlar düşünürlər və bilirlər ki, birinci mübtəda, sonra ikinci dərəcəli əvəzlisələr, sonra isə xəbər gəlməlidir. E, Yoxda həmçis xəbərlərdə, hətta balaca mətnlərin çərçivəsində e, cümlələrdəki, xəbərlərdəki zaman uzlaşması pozulur. Yəni görürsən ki, indiki zamandan sonra avtomatik keçmiş zamana keçilir, yaxud da keçmiş zamanın bir formasını işlədib şüuri keçmiş, arxasıcə nəqli keçmiş işlədir. Bu prosesə rast gəlirik. Əsas da söz ehtiyatının zəif olması. Söz ehtiyatı ona görə zəifdir ki, şagirdlər mütaliə etmirlər. Mütaliə prosesi yoxdursa, söz ehtiyatı zəif olur və bir abzası oxuyanda bir cümlənin arxasıcı gələn cümlədə də eyni sözün təkrarlandığı görünür. Yəni şagirdlər sinonim axtarmaqda əziyyət çəkirlər. İndi təhsil əmsallarına baxıram. Məsələn, əvvəllər müəllimlər xüsusi dəftərlərdən istifadə edirdilər ki, şagirdlər yeni sözü öyrənərkən onun sinonimini, antonimini və məna açıqlamasını yazırdılar öz dəftərlərinə. Yəni bu onların söz ehtiyatının zənginləşməsinə də gətirib çıxarırdı. Yəni şagird artıq yeni sözün mənasını da öyrənmiş olurdu. Eyni zamanda onun sinonimini və antonimini də gələcək nitqində tətbiq etmək imkanı əldə etmiş olurdu. Yəni biz çalışmalıyıq ki, keçmiş deyək ki, ənənənin üstünə tamamilə xətt çəkməyə muasiri qəbul eləyək, dünyanın e, deyək ki, təcrübəsini əldə edək, onu öyrənək, tətbiq edək, amma keçmişdə olan mütərəqqi xüsusiyyətləri də aradan qaldırmaq lazım deyil. Məsələn, bu gün əgər siz e, orta məktəb proqramına baxsaz, ifadə yazıq rast gələ bilməyəcəksiniz. Əsincə gözəldir, layihə hazırlamaq gözəldir, amma ifadə yazı e, şagirdin e, yaddaşını möhkəmləndirirdi. Bu gün deyirik ki, Göy o əzbərciliyə yol açır deyə ifadəni biz aradan qaldırırıq. Amma e, deyək ki, əzbər mətnlərin yazılmasıdır, ifadə yazılardı, e, hər hansı bir şeirin nəsrə çevrilməsi prosesidir, şagirdlərin nitq bədlişlərini formalaşdırmaqda əsas təsir edici amillərdəndir. Bundan istifadə eləməli müəllim. Fırsətdən istifadə edib bir haşiyə çıxmaq istəyirəm Əzağa müəllim. Bir qədər əvvəl də qeyd elədiniz ki, tələbələrin bəziləri elə bilirlər ki, mətnin yazıldığı kimi oxumaq daha doğrudur. Cəmiyyətdə bu cür e, fərdlərə çox rast gəlinir. Hətta kütləvi informasiya vasitələrində də belə insanlar var, televiziyalarda, radiolarda e, belə bir tendensiya bir müddət əvvəl yarandı ki, insanlar düşünürlər ki, üzündən yazıldığı kimi oxumaq savadlı oxunuşdur. Bununla bağlı tələbələr hər hansı bir qeydlər olunurmu ki, bu doğru deyil. Əslində arfayepya normaları var, var bu normalara riayət etmək daha doğrudur. Çox maraqlı bir məsələyə toxundunuz. E, yəni Ulu öndərmiz Heydər Əliyevin səci göstərişi ilə Azərbaycanda bütün ali məktəblərdə ixtisasından aslı olmayaraq nit mədəniyyəti fənnli tədris olunurdu. Və nit mədəniyyəti fənnini tədris eləyərkən e, müəllimlərin e, qarşıya qoyduğu məqsədlərdən biri də ixtisasından aslı olmayaraq hər kəsin Azərbaycan dilinə düzgün istifadə etməsi idi. Bunun üçün də ə, müəyyən bir dərslər ə, ifadəli oxu hissəsinə ayrılırdı və ifadəli oxunu təkcə yəni 2 dərslə məən keçib onu bitirməli olmamalıyam. Yaxşı olar ki, dərsdən kənar saatlarda da bir yarışma təşkil olunsun. Şagidlər arasında ə, ifadəli oxunun deyək ki, daha məharətli nümayiş etdirənləri ə təlif olunsunlar və bu zaman ə, biz ə, daha doğru tələffüz normalarına ə, rast gəlmiş olacağıq. Amma bir axı qeyd elədim kimi, əgər bizim əlimizdə arfepiya lüğəti yoxdusa ə e, bu mübahisələri gətirib çıxaracaq. Amma təsdiqlənmiş normalar var. 2021-ci ildə yeni normalar təsdiqləndi və bu normalarda sizin bayaq qeyd elədiyiniz məsələn, lalə şəkilçisidir və sər və ələ xır bir çox məsələlərdə artıq dəqiq qaydalar göstərir. Sözsüz, məsələn, şeir olmalıdır yoxsa şeir olmalıdır tənəffüsü ə e, lalən dediyim kimi nannən olmalıdı və bəzən olur ki e, şagidlər nəyə görə o, yazıldığı kimi oxumağa daha çox üstünlük verirlər məsəl nannən tələffüsü e, dan şəklisində tələffüsində la şəklisinin tələffüsündə də eyni formada olacaq və bu zaman vurğuya da xüsusi önəm verilməliydi Yəni bizim ayrıca vurğu lüğətimiz var, ona diqqət yetirmək lazımdır. Bəzən olur ki, vurğunun yerini dəyişməklə məna dəyişiyinə gətirib çıxara bilər. Hətta olur ki, şagirdlər oxuyarkən, yəni özündən oxuyarkən, e, deyək ki, ehtimalla oxuyurlar deyə, bəzən eskalyator sözünü ekskavator kimi də oxuya bilərlər. Yəni bu zaman biz çalışmalıyıq ki, elə metodlardan, üsullardan istifadə eləyək ki, e, bir cümlənin çərçivəsində, yaxud yanaşı cümlələrin çərçivəsində iki ayrı-ayrı sözün ikisini də işlətmiş olaq ki, heç olmasa dərslərdə şagirdlər bunun fərqini olduğunu anlamış olsunlar. Yəni mən bir nümunə gətirəm, bundan yəni bir 10-15 sözdən istifadə edə bilər. Müəllim hər çalışmalarını bunun əsasında təşkil edə bilər. Elə bir qədər əvvəl dediyiniz kimi söz bazasının olması bu baxımdan çox əhəmiylidir. Düzgün nitqin formalaşmasında kütləvi informasiya vasitələrinin rolunu nədə görürsüz? Media bunu necə etməlidir? Kütləvi informasiya vasitələri adından da göründüyü kimi, yəni kütləyə təsir göstərməyə bacarığına malikdir. Bu gün kütləvi informasiya vasitələri e, deyək ki, müxtəlif aktual formalara keçib. Yəni artıq qəzetin, jurnalın gənclərə təsir qüvvəsi demək olar ki, yox səviyyəsindədir. Yəni bu gün biz e, metroya endiyimiz zaman, avtobusda getdiyimiz zaman heç bir gəncin əlində artıq qəzetə, jurnala rast gələ bilmirik. Bunun əvəzində hər kəsin əlində telefon var. Və hər kəs, eee, telefon vasitəsilə sosial şəbəkələrə daxil olur. Və qəzetlərin özlərinin də e, saytları mövcuddur. E, böyük həcmli məqalələri heç kəs oxumur. Maraqlı başlıqlara rast gəlirik. Biraz oxuyandan sonra artıq yəni əsas mətləb biz yəni xoş deyirəm sonda verək. Və yəni şagird baxır ya tələbə baxır ki, bu o qədər də maraqlı deyil, keçir üzərinə. Qısa məqalələr şəklində maraqlı materialları təqdim eləmək lazımdır və görsər Azərbaycan dilində. Və buna görə də istər qəzetlərdə Yəni sosial şəbəkələrin də deyək ki, ola bilər ki, biri hal olsa ondan da ayrıca danışar. Yaxşı olar ki, saytların özlərinin gücdü Azərbaycan dili redaktorları olsun. Yəni redaktorlar müəlliflərin gözəl yazlarını daha gözəl formaya salmış olsa da, daha çox diqqət cəlb eləyəcək və düzgün Azərbaycan dili qaydalarını biz böyük bir cəmiyyətə aşılamış olacaq. Hı. Və vaxt gələcək ki, artıq deyək ki, cəmiyyətin içərisində belə deyəcəklər. Bucünə demək daha doğrudur. Yəni bunu bu sözlə əvəz edəsən daha yaxşı olar. Çünki mən bunu bu şəkildə oxumuşam. Yəni bu şəkildə biz elə eləməliyik ki, bizim cəmiyyətdə bu mövzuda mübahisələr getsin. Bəli, bu dəb halına alarsa daha yaxşı olar. Siz yaxşı qeyd elədiniz ki, yaxşı redaktorların olması çox önəmlidir. Dövlət Dil Komissiyası yanında monitoring mərkəzinin saytlarda, qəzetlərdə keçirdiyi monitoring nəticələrinə əsasən də demək olar ki, bu gün sizin dediyiniz həmin o redaktə məsələsində ciddi problemlər var. Bəs sosial şəbəkədə nitq normalarının pozulması nəddən qaynaqlanır? Bunun qarşısını necə almaq olar? Necə düşünürsüz? Mənim fikrimcə bunun 3 əsas səbəbi var. 1, e, deməli, vaxta qənaət eləmək istəyirlər. İki, ə 2 deməli bu çalışırlar ki, yəni fikirlərini daha qısa şəkildə ifadə etmiş olsunlar. Və ə, elə düşünürlər ki, mənə nəzarət yoxdur, necə hissəsəm yaza bilərəm. Bəli, hətta deyirlər ki, öz şəxsi səhifəmdə özüm bilərəm Aha. necə eləyirəm. Əgər biz məsələn Facebook-da kiminsə bir statusunda, yaxda statusa yazılmış şərhində, rəyində müəyyən bir səhfi görəriksə, öz dostumuza şəxsiyə sən orada filan səhfi buraxmısan. Bu səhfi düzəlt. Bunu beləcə yazsan daha yaxşı olardı deyə müraciət etsək. Qoy bir dəfə bizdən incimiş olsun. Amma bunu hamımız eləmiş olsaq, ə, təsəvvür eləyin ki, bizim sosial şəbəkələrimizdəki yazılar necə gözəl olar. Mən ə, bir nəfər həmkarımın öz tələbəsi ilə ə, deməli danışığını təsadüfən şahid olmuşdum. Yəni bunların söhbətini. Müəllim tələbəsinə deyir ki, sən mənə məlumatı göndərmişdin və orada 3 də nə səhv buraxmısan. Bir vergül səhvi, bir arfoqrafik xəta, bir də ki, falan sözü rus dilində yazmısan. Dir ay müəllim, mən sadəcə düşündüm ki, yəni sizə məlumatı ötürürəm. Siz mən yazdım, siz də başa düşdünüz. Dir yox, sən müəllim olacaqsan. Ösə Azərbaycan dilinin müəllimi. Sən gələcəkdə öz şagidlərinə də bu şəkildə yazsan, onlar elə düşünəcəklər ki, Azərbaycan dilinin qayda və normaları elə bu şəkildədir. Hmm. Təsəvvür eləyin ki, biz həmkarlar, bir-birimizə yazdığımız zaman bunları eləsək, necə yaxşı olar. Bir də xəta ə, məsələsinə toxunmaq istəyirəm. Bəzən də texniki xətalar olur. Yəni biz bilirik ki, barmağımızla bir hərfə basdığımız zaman yanındakı hərf, məsələn, orada gələ bilər və bu səhvi də çox zaman görmədən e, biz göndəririk. Ya da sonradan fərqinə vardığımız zamanda onu düzəltmirik. E, əgər biz yazımızı göndərməmişdən öncə özümüz bir redaktə edib sonra yollasaq, bax bu zaman e, bizim mətnimiz daha kamil olar. Bəli. Yoxsa səflər beyində möhkəmlənir, düz kimi biz onu bir müddətdən sonra qəbul etməyə başlayırıq. Qeyd etdiniz ki, mətaləyə çox əhəmilidir. Bəs kitabxanaların Azərbaycan ədəbi dilinin tətbiqində, təbliğində rolu nədir ibarətdir? Kitabxanaların rolu böyükdür. Daha doğrusu kitabın rolu böyükdür. Yəni biz əgər ədəbi dil tariximizə baxsaq, görəcəyik ki, ədəbi dil sözünün bəzən sinonimi kimi, kitab dili kimi e, işləndiyinə rast gəlmişik. E, yəni ədəbi dilin e, sinonimi olaraq kitab dili işlənmişdi vaxtıca. Deməli kitabın dili daha doğrudur. Məlliflər çünki yazı zamanı şifahi nitqə nisbətən öz nitqlərinə daha məsuliyyətlə yanaşmış olurlar. Və oxucu auditoriyası toplamaq üçün dildən daha gözəl şəkildə istifadəyə cəhd edirlər. Deməli kitabın imkanları genişdir, amma bu gün biz əgər sosial apros keçirsək, yəni sorğu keçirdiyimiz zaman 10 nəfəri biz həmin sorğu edicəyəv etsək ki, sonuncu dəfə nə vaxt kitabxanada olmusan, Bəlkə də əgər o qabağımıza çıxan tələbə yax da doktorant değilsə, o sonra cavab verə bilməyəcək. Yə, xüsusi bir zərurət olmadan insanın kitabxanaya getməsi. Deməli, kitabxanaların indi qarşısında məqsəd durmalıdır ki, ə, oxucu kitabxanaya gəlməsin, kitabxana oxucuya tərəf getmiş olsun. Bunun üçün müxtəlif metodlardan istifadə edə bilərlər. Məsələn, pulsuz kitab paylaya bilərlər oxu günlərini təşkil eləyə bilərlər. Yax da hər hansı bir digər tədbirləri biz kitabxanalarda keçirə bilərik. Kitabxanalarımız bu gün bizim ənənəvi kitabxana ilə yanaşı, yaxşı olar ki, bir ə, deyək ki, bu kafe lər formasında mövcud olsun ki, gəncləri ora cəlb etmək mümkün olsun. Və nə qədər çox gəncimiz kitab oxumuş olsa, Onlar gələcəyin valideynləridir. Onların evladları da görəcək ki, mənim valideynim kitab oxuyur, onlarda da həvəs yaranacaq və beləliklə biz kitabxanaların da cəmiyyətimizə yenidən qayıtmasına şərait yarada biləcəyik. Bu gün orta məktəblərlə kitabxanalar arasında mütləq əlaqələr qurulmalıdır. Yəni tədbirlərdə hər hansı bir tədbir keçirilsə, yaxın kitabxana gəlib orada bir yaxşı olar ki, sərgiyi hazırlasın. Yaxud da ki ə, hər hansı bir yazçı ilə, şair ilə, ə, yəni bu dövrün detektiv belə yazarı ilə görüşü keçirdiyimiz zaman kitabxanada, kitabxanaya gələn şagird bir başqa kitabada həvəs göstərmiş olacaq. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Və tamaşaçılar üçün bir də xatırlatmaq istəyirəm ki, biz bu gün tədrisdə Azərbaycan dilinin saflığının qorunması məsələsindən danışdıq. Mövzu ilə bağlı danışmaq üçün qonağımız isə Sabah qruplarının müəllimi, filoloq üzrə fəlsəfə doktoru, dosent Əzzəğa Nəcəfov idi. Redaktor verlişi öz işini yekunlaşdırır. Aparıcı mən idim, Kəmalə Mustafaeva redaktor verlişini isə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim edir. Sözünüz, sualınız, təklifləriniz varsa bizi dal şəbəkə hesablarımızda tapın və suallarınızı, təkliflərinizi bizə ünvanlayın. Hələlik